Netçe yani mühim sipariş edeyim. Bilmiyorum Orhan, belki de tesadüftü, belki de hiç o değil, bilmiyorum. İnanmıyorum. Tesadüf olsun. Resen pardon. Bitti. Yılandı da Orhan, yılan kimi bütün işlerini ağzının o çıkar. Nereden bilecek? Kokmayacaktı. Rahat olak. Gelet eleyecek. Gelet eleyecek Orhan. Saplarım çorlandı temiz. Kimdi ki bize imkan vermesin, biz rahat istirahat edelim. Sen əsəblərini körüm ona görə. Həkim sənə nə deyib, hə? Bilirsən ki, sənə əsəbləşmək olmaz. Ona görə rahat ol. Biz də istirahat üçün başqa bir yer seçərik, yaxşı? Yaxşı, Orhan. Yox. Ay, istəmirəm heç yerə. Ne oldu? Gedey. Yok yok. Yok, ben seninle gidebilmem. Selcan, orası çok tehlikeli. Ben korkmuyorum. Bir dakika. Sen bu pulu oradan taptın. Ben bunu kabul edebilmem. Tut bunu. Sənin elədiyin yaxşılığın bu heç yarısı da deyil. Uzatma, götür pulu. Uzatma dedim. Zəng vur. Zəng vur. Zəng vururam. Amma mən tək gedəcəm ora. Yaxşı. Deməli bilirsiniz. Hə, öyrənmişəm. Elə bilirdim, bilməyəcəm. Deməli, sən pula görə bizə yaxınlıq eləyirdin? Hə, pula görə eləyirdim. Mən axı başa düşə bilmirəm ki, anam niyə belə elədi? Niyə məni sizdən asılı saldı? Sənin anan səni bizdən asılı salmayıb, sənə yaxşılıq eləyib. Yoxsa indi o pullar bəlkə də çoxdan xərclənmişdi. Özüm bilərdim. Mənim pullarımı qaytar. Eşidirsən? Pullarımı ver. Yox. Bunu eləyə bilməyəcəyəm. Nə vaxt ki, sən həqiqətən başa düşərsən ki, anan sənin gələcəyin üçün bunu eləyib. Bax, onu da verərəm. Mən gələcək zat bilmirəm, mənim pullarımı ver! Pullarımı ver! Səlam. Nəsə olub? Niyə qanın qaradı? Olub Əsmər xanım. Orxanın istirahətə gedə bilməyəcək.
Niye? Nese problem var? Var. Problem ondadır ki... ...mihin yende zumurdar emellerinden el çekmir. Problem bak buradadır. Neyiniyip ki? İşte bilip ki biz hara gedirik istirahata. Bizden kabak gedib buranı buranı elətdirib ki biz gedə bilməyik. Vicdansız. Eybi yox. Onun ayağı bir də bu evə dəyməyəcək. Siz də getməməkdə yaxşı eləmsiz. Əslində mən çox... ...mən çox Orxana görə nə adam. Bir də nəsə pis deyilir yəni Orxana qarşı. Heç nə eləyə bilməz, heç nə. Mən onu öz əllərimlə boğaram. Amma sən də çalış, Orxan Mehinlə bağlı heç nə eşitməzsin. Başım. Mənə çal onları atamayız. Hə, eşidirəm, coşqun. Xəyal, bacım necədir? Yaxşıdır. Səni soruşur. Deyirəm, arada bir o da səninlə maraqlanır, inanmır. Deyir, qardaşım şərəfsizdir. Əgər deyir, şərəfi olsaydı, məni burada qoymazdı. Xəyal, çox uzatma. Pulu tapmışam, qızı da bıraq. Harada istəyirsən görüşək, pulu götür. Sən mən laf uşaq yerinə qoyum səni. Əgər sənə lazımdırsa bacın, pulu götür, gəl bura. Yoxsa əli boş qaydarsan. Xəyal. Yaxşı, yaxşı. Gəl mən birazdan. Oldu. Gedək. Mənim sənə yazığım gəlir. Yazığın zadın gəlməsin. Mənim pullarımı ver, eşidirsən? Pullarımı istəyirəm mən. Onsuz da o pulu mən sənə az-az verəcəm. Az-az istəmirəm, mən hamısını istəyirəm. Bunu eləyə bilmərəm. Nə istəyirsən məndən? Sən nə istəyirsən? Pullarımı ver də mənim. Qoymaram həyatımı puç eləyəsən. Mən sənin anama söz verirəm. Nə söz, hansı sözdən danışırsan? Gəl anamla yaxın olmusan sən belə, hə? Lamiya. Səsimin tonunu biraz aşağı sal. Salmayacağım, eşidirsən, salmayacağım. Nə istəyirsən məndən, nə istəyirsən? Anama söz verib, yoxmuş. Nə şişirdin sənə ümumiyyətlə anama, hə? Nə şişirdin sən? Bilirsən nə var? Lağ eləməyi də anam mənə öyrədib sizə. Buna baxmış. Deyir, söz vermişəm. Sən də elə bir insanın sözünü yerinə yetirirsən. Pullarımı ver mənim, pullarımı ver! Kim idi? Bu nədir? Nə yeməkdir belə? Suşi oxşur, kim göndərib bunu? İstirahətə gedə bilmədinizsə, oradakı yeməklərin dadına baxın. Elə bilin ki, dincəlirsiniz. Bunu buradan rədd elə, Orxan görməsin. Nə?
Beh beh. Gör kimler gelirdi. Buyurun keçin. Hayal uzatma. Bacımı getir. Ha, sen için ne farkı var Eri? O olmasın bu olsun. Ha, sen de kişi kimi söz danışmıştık hadi. Ha, bırak beni. Mesut. Yapar mısın içeri? Bırak! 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 Ha, Selcan Hanım. Sizin dahiliniz çattı. Bırak! Senin anan çok pişman olmuştu. Eğer o sana yakışılığı da öğrede bilmeyipse, ona göre ki senin canında da var. Sen yazık Mehbari Hanım'ı hiç istememsen. Sen onu ancak puluna göre istemsen. Bilirsen ne var? Hiç o da beni istemeyip böyle görünür ki. Sehbin var. O seni çok istiyordu. O senin yakışılığını istiyordu. İstiyordu ki sen öz ayaklarının üstünde dayanasın. Hmm. Eğer sen bunu başa düşmürsen sen. Bilirsen ne var? Ben hiç başa düşmeyi de istemiyorum. Ne kadar ki başa düşmem sen, ben öz sözümden dönmeyeceğim. Ne istiyorsan benden? Ne istiyorsan benden işe düştüğünde indi bizde. Polumu ver de benim polumu! Senden bir hayışım var. Sevgi bu barede hiç ne bilmez. İstemirem ki sen onun gözünden tamam düşesin. Götür bunları da. Çık git. Ne de o? Hiç ne. Ben gizletmeyin. Sen fikir verme. Mehini tanımırsan Mehini de yani murdar emelleriyle meşguldu. Ne istedi bu? Bizden. Orhan Mehini de bizden ne isteyip? Onu istiyor yani. Ölür de bu kız. Ölür kimisi hoşbaht görenden. Oğlum, sen hiç kalbi qaraltma. Yaxşı, hiç o barada danışmadı. Mənim üçün danışığa dəyməz. Ecno, sen demirin bırak kızı. Ne söhbetin var benimle neyle? Bunun ne tür sesi varmış ya? Zelafat satganmış hani. Ne kadar getirmiş ha? Bırak bacımı. Bırak! Burada aldı. Hala sen... Bize vereceğim var. Bırak bacımı. Bu sefer de Mehin olsa, ben bilirim ne yiyeceğim. Konak kabulliyorsunuz. Buyur herkes. Hoş gördük. Hayır ola başa düşmedim. Niye yığılmışsınız kapının ağzında? Bizi karşılamak için. Elbette, hoş gelmişsiniz. Sağ olun, hoş gününüz olsun. Neydi sen kızım? Orhan sen neydi sen oğlum? Hoş düşmedim. Ne olur, niye kan uzgar adamsın? Mehindi de keyfimize soğan doğrayır. Thank you.
Atsafa girdi, darıkmışam sen. Atsafa girdi, darıkmışam sen. Başu sağ olsun. Kim rahmet eyleyim? Biz de geceleme de bizi. Kanımızın kara baktı. Çık git. Mehin gelet edilir. Bir de ben özüm için mehin meselesini halledim. Böyle şeylere fikir vermeyin. Orhan. Sen hiç ümmetle fikir verme. Allah'ım haklı. Adam əsəbləşir də. Orhan, oğlum, əsəbləşmə. Bax, Kamranla başını qat, Fuadla başını qat, oyna onlarla. Onsuz da bu böyüklərin problemləri qutarmır. Sənə problem lazımdır. Yox. Vəssalam da. Gəsən belə elə. Qoşul atova ged evə. Niyə? Eşitmədin Orxan nə deyir? Mənə problem lazımdır. Kiçisən sən? Demədim gedişinlə məşğul. Qeyni zarabət elə bu. Ged. Sən nə danışırsan, mən bu qədər pul vermişəm, mən sənə. Burada çox azdır, bəs eləmir. Biraz da gətirərsən. Əks halda, bu da qalır burada bacınla. Buraxın o qızı. Buraxınlar. Mehin. Oo, necəsin? Yaxşı. Hara belə? İşimə gücümə necə nara? Getmə. Başa düşmədim anar. Olsun səni çağırı bıraxmayacaqlar. Nə danışırsan? Mən neçə ildir burada işləyirəm, e? Vidadi müəllim səni işdən çıxarır. Qapıda da tapşırıb ki, içəri bıraxmasınlar. Məni? Həli. Mehbari xanım, Mehbari xanım, məndən arxayın ol. Verdiyim sözün üstündə duracam. Qızımız nə qədər səhv eləsə də, mən səhv eləməyəcəm. Adıma keçirdiyiniz pulları da, necə ki siz istəmişsiniz, bax, elə də xərcləyəcəm, Mamiyə. Məndən arxayın ol. Thank you.
Çağra. Yok. Kız ha? Çağra. Bu elimi bana sen vermiştin. Şimdi yeniden kaytardım. Şükür sana ay Allah. Bugüne kadar bu eller sana açılmadı. Ancak vurmağa yıkmağa açıldı. Ama bu andan itibaren bu eller ancak sana açılacak. Senden kömek isteyecek. Sana sığınacak.